ومن أخطر الصور الكذب التي يعجل الله عليه العقاب ويدع الديار بخاوي قاع صفصف الغموس. Yalanlar içərisində cəzası ən şiddətli olan yalanlardan biri də ğamus andıdır. Yalandan and içməkdir. Ğamus özü batırmaq deməkdir. Yəni sahibini günaha batırır, axirətdə də cəhənnəmə. Əbu Hüreyrə rəziyallahu anhu gələn rəvayət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Leysə şeyun quti'a Allahu təala fi əcəl savaba min silətir rahim." Yəni Allaha itaat edilən əməllər içərisində mükafatı ən tez verilən əməllərdən biri də qohumluq əlaqəsidir. Qohumluq əlaqəsi birləşdirməkdir. Və leysə şeyun əcəl liqam min əlbəqi və qati'atir rahim və liyəmin əlfəcir tədəu diyar bəlaqiyyə. Və cəzası ən tez gələn, dünyada ikən ən tez gələn günahlardan, əməllərdən biri də zülüm və qohumluq əlaqəsinin kəsilməsidir və yalan yerə and içməkdir və yalan yerə and içmək bütün ölkələri viran qoyur. Fəliyəhləb-i müslimin min hədi xislə qəmimə və müsəlman bu pis xislətdən çəkinməlidir. Və bu xislət, yalan yerə and içmək çox vaxt tacirlərdə olur, ticarətçilərdə. O ticarətçilər ki, onlar sadəcə yalan danışmaqla kifayətlənmirlər. Və yalandan əlavə olaraq yalan yerə and içirlər. Və bununla məqsədləri nədir? O fani olan dünya malını, o yoxa çıxacaq dünya malını qazanmaq istəyirlər. Və qad həzzara min dəlikə Rasulullah sallallahu aleyhi və səlləm, artıq bundan Peyğəmbər sallallahu aleyhi və səlləm çəkindirmişdir. Və buyurmuşdur ki, ət-tüccaru humul fuccar. Ticarətçilər facirlərdir. Ticarətçilər pis adamlardır, facirlərdir, günahkarlardır. Qeyə ya Rasulallah və deyir ki, ya Rasulallah, əleysə əhəlləllahul beyin, məgər Allah Teala alış-verişi halal etməyibmi? Qalə bələ, deyir ki, bəli. Vələkin nəhul yuhəddithun fəyəkribun. Lakin diyor ticarətçilər, tacirlər danışırlar və yalan söylürlər. Və yuqsimun fəyəhnəthun. And içir və sonra andlarını pozurlar. İxlasla.com saytı tərəfindən təqdim olundu.